Salam, hər vaxtınız xeyir olsun dəyərli YouTube izləyicilərimiz. Evin də torpağında kupçası olan mərkəzi kanalizasiyalı, 4 otaqlı, tam təmirli həyət evimiz satışa çıxıb. Zəhmət olmasa videomuzu sona qədər izləyin. Evin bütün məlumatları videomuzun daxilində qeyd olunur. Evimizin yerləşmə yeri Abşeron rayonu Məhəmmədli qəsəbəsidir. Məhəmmədlidə hər tərəfi yaşayış olan yerdə Məhəmmədlinin dairəsinin yaxınlığıdır, asfalt küçədir. Yoldan 150 metr məsafəsi var və asfalt küçədə yerləşir. 2,2 sot torpaq sahəsində yerdən 6-7 daş kürsüdə tikilib, 4 otaqlıdır, 120 kvadratda evin ümumi sahəsidir. Evin həyətində belə bir gözəl manqalxanası, besetkası mövcuddur. Keçək evimizin daxilinə. Qaz, su, işıq, kommunallarının hamısı var. Buradan da çardağına giriş etmək olur. Evin yaxınlığından Koroğlu, şəhər daxili bütün marşrut xətləri keçir. Evimiz dəhliz sistemlidir. Dəhlizindən də otaqlarına bölünür. Sağda gəlir evin mətbəxi. Mətbəxdə həm yerdə kafel hissə, mebel arası kafeli var. Evimiz hər tərəfi qoşadaşdır, kombi xətti çəkilib. Evin tikintisi zamanı ən yüksək və keyfiyyətli materiallardan istifadə olunub. Burada isə gəlir geniş bir qonaq otağımız. Polları da laminatdır. Əziz izləyicilərim, evlə bağlı nə suallarınız olsa, buyurun, zəng edin, məlumat alın. Bura kiçik bir yataq otağı. Uşaqlar üçün nəzərdə tutulan yataq otağı. Evin qiyməti 112 min manatdır. Sənədi evin də torpağında kupçası. Təbii ki, real müştərilər olsa, evin qiymətində də gözəl bir endirim olunacaq ev sahibi tərəfindən. Kanalıma abunə olmağı, videolarımı bəyənməyi unutmayın. Evlə bağlı da nə suallarınız olsa, buyurun, zəng edin, məlumat alın. Burada da yerləşir ən sonuncu yataq otağı. Videomuz da bitdi. İzlədiyiniz üçün təşəkkür edirəm.